Şuşa növbəti dəfə beynəlxalq və mötəbər tədbirlərdən birinə ev sahibliyi eləyir. Bir qədər sonra ikinci Şuşa Qlobal Media Forum öz işinə başlayacaq və 50-yə yaxın ölkədən ölkəmizə gələn 150-dən çox media nümayəndəsi, 82 media qurumunun rəsmisi, həmçinin 30 ölkənin informasiya agentliklərinin əməkdaşları və bundan savayı ekspertlər, yerli media nümayəndələri, rəsmi şəxslər də məhz ikinci Şuşa Qlobal Media Forumunda iştirak etmək üçün Şuşaya gəliblər və bir qədər sonra başlayacaq tədbir çərçivəsində plenar sessiyalar nəzərdə tutulub ki, əsas mövzu dezinformasiyanın mübarizə, həmçinin yalan məlumatların yayılması ilə mübarizə və bunun qarşısının alınması istiqamətində atılmalı olan addımların müzakirə olunmasıdır ki, bugün günümüzdə ən böyük problemlərdən biri də məhz dezinformasiya problemidir ki, yalan məlumatların sosial şəbəkələrdə, kütləvi informasiya vasitələrində və media subyektlərində yayılmasının qarşısını almaqla həm də media savadlığını inkişaf etdirmiş olacağıq. Tədbir çərçivəsində həmçinin COP29-a hazırlıq, COP29 çərçivəsində ölkəmizdə keçirilən tədbirlər və keçiriləcək tədbirlər barədə məlumatların verilməsi, ümumilikdə iqlim dəyişikliyi mövzusuna xüsusi toxunulacaq ki, iqlim dəyişikliyi planetin bugünün ən böyük problemlərindən biridir və Azərbaycanın yaşıl enerji siyasəti, bərpa olunan enerji siyasəti və iqlim dəyişikliyi ilə mübarizədə atdığı addımlar, verdiyi təkliflər dünya mediası üçün və ümumiyyətlə dünya ictimaiyyəti üçün çox önəmlidir. Yeri gəlmişkən təkcə jurnalistlər və media nümayəndələri yox, həm də vətəndaş cəmiyyətinin nümayəndələri də məhz Şuşada sadəcə ikinci dəfə keçiriləcək bu mötəbər tədbirdə iştirak eləyəcəklər.